Səbiq deputat Xalqaçısı Zeynəb Xanlarovanın xidmət avtomobili barəsində yol hərəkəti qaydaları əleyhinə olan inzibati xəta protokolu tərtib edilib. Belə ki, Xalqaçısının dövlət ansamblının adına olan avtomobili barəsində protokol inzibati xətalar məcəlləsinin 347-ci maddəsi ilə irəli sürülüb. İş Nəsimi rayon məhkəməsinin hakimi Anar İbadzadənin icraatındadır. Onu da qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin 347-ci maddəsinə əsasən, hüquqi şəxsin mülkiyyətində və ya istifadəsində yaxud dövlət qurumunun istifadəsində olan nəqliyyat vasitəsini inzibati xətanın törədilməsi zamanı idarə etmiş fiziki şəxs haqda məlumatın səlahiyyətli orqanın bu barədə sorğusu daxil olduğu vaxtdan 5 gün müddətinə verilməməsinə görə vəzifəli şəxslər 150 manat, hüquqi şəxslər 300 manat cərimə edilir.